Cəmilə! Burada geldim. Orxan! Orada. Xala üstündə bir matın olmaz. Ya, yoxdur. Cəhənnəm olsun. Gülnar! Az Gülnar, yatma, gəl! Astavki pakoye miniyada imkan verməz sizə dincələk. Günü kimi özü qara Harun! Burada! Lay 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 lay! Fərid! Burada, burada, gəldim, gəldim! Müsalə! Yes, this, I am coming. Tabağınız xeyir. Ramin! Burada. Səminə, gəl, gəl! Yenə keyif sən əyni və şubanı. Salam, canım. Xəyalə! Burada! O vidlə fasonuna baxı. Sevin, sevin! Gəl, ox, gəl, ox! Əli! Əli yox, min dəfə demişəm, Ali! Gül yaz, gül yanaq! Yer, aman, aman, aman! Yax, yax! Hüçər! Gəldim, gəldim, gəldim. Primət Samuber xala. Leyla! Az gəl, da naz eləmə! Gəlmirəm. Az gəlsə, ər tapmışam, ər! Ər? Hanı?